Salam Zahid müəllim. Salam. Bu gün deyəsən Xocalı soyqunundan əlaqədar tədbir keçirirsiniz. Bəli. Bu gün Şəhid şəhər Xocalı adlı uşaq rəsmi müsabiqəsi elan olunmuş tədbirin yekun sərgisidir. Erməni separatçıları, düşmənlər, nə bilim, nə desən olar, ermənilər tərəfindən... Başkəsənləri tərəfindən törədilmiş bir soyqırım var, bir şəhər şəhid olur. Şəhər artıq yoxdur. Şəhər şəhər Xocalı adını biz bir neçə ildir tədbirimizi eyni adlı tədbirlə davam edirik. Tədbirə Azərbaycanın müxtəlif bölgələrindən 700-dən yuxarı uşaq 1500-ə qədər iş ilə qatılıb. Hardasa gördüyünüz kimi sərgidə bir 250-ə qədər iş bugün sərgilənir. Görürsünüz, bu uşaqlar bu hadisələri görməsələr də, harca 28 il bundan qabaq olmasına baxmayaraq, uşaqların əsərlərində bu yara izi, qan izi hardasa hiss olunur. Bu bizim hardasa Azərbaycanın mənəviyyatına bəlkə də vurulmuş ən böyük zərbələrdən biridir. Bu xalqın qan yaddaşıdır, hansı ki bəzən müharibələr olur. Tarixdə çox müharibələr olur. Müharibə oldu, bitdi, sistem adam gəldi, öz bayrağını qoydu, oturdu. Ancaq burada müharibə yox, burada genosid var. Şəhəri bir qırmaq yox, bir də qırıb məhv eləmək var, köçürtmək. Bu cür müharibə belə müharibə olmur. Bu müharibədən üstün bir müharibədir. Bu müharibə belə olmur. Yəni, müharibə eləyən, müharibənin də kişi variantı var. Nəysə, hadisə, bunların hamısı insanların bizim başımıza gəlmiş bədnam qonşularımızın törətdiyi bir vəhşilikdir. Və bunu unutdurmamaq üçün uşaqlar arasında bu tədbiri keçiririk. Bu işdə Azərbaycan Mədəniyyət Nazirliyi, Azərbaycan Gənc Təhsil Nazirliyi, Rəssamlar İttifaqı, Dövlət Təsmin Qaleriyası, Rayon İcra Hakimiyyəti və digər təşkilatlar da bizləndir. Görürsünüz, burada Dövlət Təsmin Qaleriyasının uşaqlar da kömək edirlər işlərimizə. Birlikdə keçirdiyimiz bir tədbirdir. Çalışırıq ki, bu qan yaddaşımızı gələcəkdə bu hadisələrin təkrar olmaması üçün nə bacarırıq bunu eləyək, bu indiki uşaqların yaddaşında qalsın ki, gələcəkdə bu hadisələrin olmaması üçün, önləmək üçün həmişə hazır olmaqları üçün keçirdiyimiz bir tədbir kimi düşünürük. Və düşünürük ki, buna haradasa yəqin ki, nail olacaq. Yəqin ki, bu hadisələr bir də təkrar olmaz. Həmi düşmənlərimiz, həm düşmənlərimizin qabağında durmaq üçün bu tədbirlər lazımdır və düşmənlər həm də Azərbaycanın müstəqil, Azərbaycanın formalaşmasına, gələcəkdə bir güclü dövlət belə hadisələrin olmasının qarşısını ala biləcək bir dövlətin yaşaması üçün bizim bir gəncliyimizə ehtiyacımız var. Bu gənclik yəqin ki, bizi o bəşə əsrlərlə müstəqilliyimizi qoruyan bir gənclik olacaqdır. Əsasən bizim tədbirlərdə bir çox yaradıcılıq məkanları var ki, daha çox fəallıq göstərirlər. Bu tədbirdə də əlal xüsus, məsələn, Kəram Uşaq Rəssamlıq Məktəbidir, Şamaxı Şəhər İncinət Təhsil Mərkəzidir, Abbasov adına Məşrəqə Mədəniyyət Mərkəzidir, Sumqayət Şəhər 1 nömrəli Uşaq Gənclər İnkişaf Mərkəzi, Masallı 11 illik insanət məktəbi və bu kimi məktəblər var. Gəncə uşaq insanət məktəbi bu tədbirlərdə daha fəallıq edirlər. Harusda bu tədbirdə də öz fəallıqlarını göstərmişlər. Bildiyiniz kimi bu tədbirlərdə biz ən azı 4 uşağı ilə təmsil olunan, əsər göndərən yox, əsəri seçilən, sərgidə təmsil olunan məktəbə, yaradıcılıq məktəbinə təşəkkürnamə veririk. Bundan başqa tədbirdə Azərbaycanın tanınmış rəssamlarından olan Azərbaycan Dövlət Rəsm Akademiyasının müəllimi Cəlal Ağayevin də eyni adlı, Şəhər adlı bir əsəri ilə bu sərgidə təmsil olunur. Bu da ki, bir rəssamın öz baxışı var. Həqiqətən əsərin adını da Şəhər qoymuşdu bu adam. Bu əsəri biz xahiş elədik ki, gətsin bizim sərgidə sərgilənsin. Bu həm gənclərə nümunə olsun, həm də əsərin özünün özəllikləri var. Zahid mənim, gələcək planları olsun. Gələcək planlar çoxdur. Haradasa bizim yurdumuza bahar gəlir, uşaq rəsmi müsabiqəsi elan olunub artıq. Bundan sonra başqa
festivalımız, üçüncü festivalımız olacaq və bununla bərabər bu yaxınlarda biz dünya beynəlxalq akvarel sulu boya sərgisinin təməlini danışıqlarına aparırıq. Harada yaxın günlərdə bu da elan olunacaq. Akvarel beynəlxalq Azərbaycan beynəlxalq dünya akvarelçilərinin gözündə kimi belə bir tədbir olacaq. Xəzərin dalğaları adlı akvarel sərgisi yəqin ki yaxın günlərdə elan olunacaq və bu yəqin ki Azərbaycanın müstəqillik gününə həsr olunubdur və o ərəfədə bir Azərbaycanda bir festival səviyyəsində bir cürə qeyd olunacaqdır. Yəqin ki effektiv bir tədbir olacağına inanırıq. Bölgələrə getməyə razılaşmışsınız? İnşallah yəqin ki bölgələr yəqin ki bizim Lənkəranla bir tədbir eləmək istəyirik. Yəqin yaxın vaxtda bu elan olunmalıdır. Lənkəranın məni bir rayon hansı ki biz əvvəz eləmişdik Qazağın məni, mənim Şamaxım bir də Lənkəranın mənim yəqin ki elan olunacaq. Ondakı son Qalib müəllimlə söhbətimiz olub. Qalib müəllim bir şey yekunlaşdırır yəqin ki elan edib mətni hazırdır, hər şey hazırdır, işlərimiz bitməyə üzrədir. Çox gözəl, çox sağ olun Zahir müəllim, sizə uğurlar. Sağ olun.